Bir sürjetimiz var. Gəlin onu diqqətlə izləyək. Nədir, necədir, niyə belə oldu? Bütün bu suallara biz bu dəqiqə aydınlıq gətirəcəyik. Amma sürjeti çox xahiş edirəm. Diqqətlə izləyin. O qədər maraqlıdır ki. Baxaq. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizi Sumqayıt Şəhər İnternat Tipli Gimnaziyanın önündən salamlayıram. Bura gəlişimizin məqsədi isə çox sevilən müğənnimiz Bahar xanım Lətif qızı ilə bağlıdır. Bugün ilk dəfə Xəzər Axşam verişində Bahar xanım haqqında heç bir yerdə eşitmədiyiniz etiraflar eşidəcəksiniz. Bir də bu dünyaya gətirmə məni. Bahar xanım Lətif qızının sinifdaşlarını sizə yaxından tanış edim. Xoş gördük sizi. Salam aleykum. Mən Ruslan Ağayev Baharla bir sinifdə oxumuşum. Elə birinci sinifdə. Necə xatırlayırsınız o illəri? Şənə yaxın bir adam idi, amma pozitiv bir insan idi. Bir dəfə də Bahar sinifdə oxuyurdu, mahnı oxuyurdu da, şey, zümzümə eləyirdi. Müəllimə gəldi, ona dedi ki, bəsdir də zümzümə elədin, nə böyük müğənni olacaqsan. Onda Bahar çox pis ağladı. Sonra mən gəldim, dedim ki, Bahar ağlamadı. Sən müğənni olacaqsan. Sən də biletləri belə mən alacağım, narahat olmayın. Deyirdi mi o vaxt, bax, mən flankes müğənni kimi məşhur olacağım. Nasbəri Dostaliyevanı çox sevirdi o. Yəni həmişə də onun mahallarda tanımış mahallar olduğundan həmişə çox vaxt onun mahallarından zümzümə eləyirdi. İstəyərdi ki, həmişə onun kimi bir müğənni olsun. Abuşova Nigar, Baharın sevgiyolaşı. Bir də onu deyə bilərəm ki, Bahar, biz səni çox sevirik. O şirin xatirələrdən nə yadda qalır? Baharla bir əyləşmişəm. Harda yolda? Elə. Hər gün belə deyək də ağlayırdı. O ağlayırdı, mən də qoşulurdum ona. Mən onları riyaziyyat müəllimiyəm. Dərsləri necə oxuyur? Dərsləri çox yox, elə güclü deyildi, zəif idi. Ancaq bacardığı qədər çalışırdı. Gördüm ki, dərsdə hə, mahnım zümzümə eləyir. Hətta deyirdim ki, Bahar, bəs sakit dur, uşaqlara mani olursan. Amma görürdüm ki, yox, Bahar göstərirdi də, özünü göstərmək istəyirdi ki, yəni mən mahnı oxumaq istəyirəm. Tənəffüslərdə el olurdu, müraciət eləyirdim ki, Bahar, bir mahnı oxu, yorğunluğumuz çıxsın. Bizdə olan məlumata görə Bahar xanımın əsl adı Samirə olub. Elə gələndə Bahar kimi deyirdilər, sonra biz də birinci Bahar-Bahardır. Sonra sənətlərdə gördük ki, adı Samirədir. Elə Samirə təzə başlayırdıq ona deməyə. Novruz bayramı ərəfəsində Bahar qızınız adını oynadı. Elə yenə təzdən adı elə Bahar-Bahar, elə vaxtdan Bahar olaraq. Müəllimələrin çoxsa elə onun Bahar kimi bir adı. Biz çöküb qarşamda. Onların Mila müəllimələri, onların tərbiyəçiləri də həqiqətən də onlara anaydı. Bahar Mila müəllimənin sayəsində məşhurlaşdı. Böyüdükcə onun səsinin açılmasında demək olar ki, Mila müəllimənin çox zəhməti olub. Sən mənim hər şeyim. Bu məktəbdən bufet var idi. Biz həmişə pul zat tapırdıq oradan-buradan. Gedib o bufetdən nəsə alırdıq, gəlirdik. 2 dənə, 3 dənə piraşkını bütün sinifə bölüb yiyirdik. Valideynlər arasında biraz problem var idi. Valideynlər biraz gec-gec gəlir. Bir dəfə mən onu gördüm ki, pəncərədən durub çox məyus-məyus baxır da. Mən yaxınlaşdım ona ki, Bahar, niyə belə sən? Heç nə demədi mənə. Amma hiss elədim ki, gözlərində yaş damcıları əmələ gəldi, yəni kövrəldi. Mən sonradan eşitdim ki, Bahar istəyib ki, anasının və yaxud atasının yanında qalsın da, birinin yanında qalsın, bu məktəbə gəlməsin. Biz burada oynuyorduk bu binanın arxasında. Bu birdən gördüm ki, Bahar dondu qaldı da. Atası gəlib, çəpənin yanında deyənab, çağırdı onu, baxdı-baxdı, qaçdı, getdi məktəbə tərəkdi. Onda Mila müəllim elə bizə rəhbəri gəlirdi. Getdi Mila müəllimə yanına, dedi ki, bəs atam gəlib, deyəsən, mənə aparmaq istəyir.
biz de çıxdıq sonra təzədən baxdım İlham əlimə ilə ki, o mənim şamı keçirim aparım. Nəsə sonra da tapmadı. İki yəqin çıxdı getdi elə. Bir dəfə ümumiyyətlə mənim dərsim zamanı idi. Qapı döyüldü. Xahiş elədi ki, müəllimə Bahara icazə verin. Soruşdum kimsiniz? Dedi ki, Baharın atasıyam. Bahar dedi ki, müəllimə yox çıxmıram. Və kövrəldi. Mən başa düşdüm ki, nə isə yəqin incikliyi var. Nə məsələdirsə, ailə məsələsidir. Və ailə məsələsinə toxunmağı xoşlamıram da. O mənə çox pis təsir eləmişdi. Mən sənsiz boyma, sənsiz önə bilərəm. Məndən uzaq getmə, dərdimi kimə deyərəm. Mən sənsiz bir də bu dünya. Bu yalan dünyanın ters aynası var. Sevince benzeyen çok belası var. Bu yalan dünyanın ters aynası var. Sevince benzeyen çok belası var. Tekrar gelmeyimin ne belası var.